Bugün Bakı Apellyasiya Məhkəməsində AXÇP rəyasət heyətinin üzvü Qarabağ qaysi Asif Yusiflinin növbəti prosesi keçirilib. Məhkəmə prosesi oktyabrın 31-nə dək təxirə salınıb. Sözü gedən məsələ ilə bağlı AXÇP sədri Əli Kərimli Kanal 13-ə danışdı. Məhkəmədə nə gözləyir? Asif Yusifli heç bir cinayət törətməyib. Asif Yusifli vaxtilə Qarabağ qazisi Zaur Həsənov özünü yandıran zaman xalqı kütləvi etirasa çağırdığına görə sonradan şərlənərək həbs olunub. Onun əməlində heç bir cinayət tərkibi yoxdur. Güya dələduzluq ittihamı verilib, amma zərər çəkən yoxdur.